Salam değerli izleyicilerimiz, hamınızı hoş gördük. Bugün size iki otaqlı studiya bir mənzili təqdim edəcəyik. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsində 77 nömrəli marşrutun son dayanacağına yaxın 12 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir və 56 kvadrat ümumi sahəyə malikdir. Burada ümumi otağımız yerləşir, belə bir ümumi otağımız var. Mənzil bir otaq olub, əslində iki otağa düzəlib, təmirlidir. Tam hazır bir mənzildir. Bura qonaq otağımız və ümumi otaqdır. Yəni mətbəx studiya şəklində düzəlmiş bir mənzildir. Belə bir geniş otağımız var. Bura giriş hissədir. Giriş hissədən mənzilə bu şəkildə daxil oluruq. Burada belə bir ayaqqabı və paltar rəfi var. Şəkildədir. Burada sanitar qovşağı yerləşir. Aksesuarlar yerləşdirilib. Duş kabin var. Qazlı qutsalı bir binadır. Sənədlər qaydasındadır. Bura əslində mətbəx olub. Mətbəx qonaq otağı studiya şəklində olub. Mətbəxi yataq otağı ediblər. Belə bir geniş otağımız var. Otağımızdan eyvanımızda çıxışımız var. Sərgəli eyvanımız var. Orada kombimizi yığınıb, burada da kombi bataryası var. Belə bir otaq mövcuddur. Çox səliqəli evdir. Təmiz zamanı keyfiyyətli materiallardan istifadə olunub. Tam hazır bir mənzildir. Burada divanımız var. Burada TV stendin yeridir. Binada qaz su işıq təminatı daimidir. İnternet, kabel televiziyası, bütün iş... kommunikasiya xətləri yerindədir. Quraşdırılmış bars kimi mətbəx mebelimiz var gördüyümüz kimi. Çılçıraqlar hamısı yerindədir. Gördüyümüz kimi tam hazır bir mənzildir. Əşyanızı gətirib rahatlıqla yaşaya bilərsiniz. Mənzil Yeni Yasamalda Albalı Uşaq Bağçasının yanında 12 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. 56 kvadrat ümumi sahəyə malikdir. Kutsa var. Birbaşa notarial qaydada asan xidmətdə alıq-satıq etmək mümkündür. Mənzilimizin qiyməti 84 min manat başlanğıc qiymətdir. Real alıcıya endirim olunacaq. Xahiş olunur son qiyməti telefonla soruşmayın. Yerində real alıcıya yaxşı endirim olunacaqdır. Sadəcə mənzilə baxdıqdan sonra ev sahibi tərəfindən son qiymət deyiləcək. Daha ətraflı və dolğun məlumat üçün aşağıda qeyd etdiyimiz əlaqə nömrəsi ilə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz. Buyurun, sağ olun. Növbəti çəkilişdə görüşənədək.